Salam, hər vaxtınızın xeyirli olsun, dəyərli izləyicilərimiz. Xoş gördük sizləri bir daha. Masazır qəsəbəsində giriş hissələrdə sayılan, yəni Azər istiqamətində belə bir həyət evimiz satışdadır. Evimiz 2 mərtəbə 4 otaqdan ibarətdir. Sənədlərdə tam qaydasında şəxsi istifadə üçün tikilmiş bir evdir. Darvazanın çöl hissəsindən təqdimatımızı edirik ki, yəni belə bir şərait var. Həm küçənin bu hissəsində, həm darvazanın qarşısında da avtomobili saxlaya bilərsiniz. Həyətyanı sahəsində də yeri var. Keçək içəri. Demək, hal-hazırda həyətyanı sahəsindəyik. Bu formadadır. Yəni avtomobil rahat yerləşir. Balkonu, pəncərələr də həyətinə baxır. Yəni heç bir qonşunun pəncərəsi də yəni evə baxmır. Bir maneçilik də yoxdur. Hal-hazırda da yaşayış var. Belə bir tikilisi də var. Artıq əşyalar üçün qardırob. Su, işığı, qazı, kommunallar hamısı qaydasında, sənəddə çıxarışdır. İnşallah notarial qayda alqı-satqı olunacaq. Qiymət də çox münasibdir. İrəliyən dəqiqələrdə çatdıracağam nəzərinizə. Keçək evimizin daxilinə. Bu isə evimizin daxilidir. Proyekt necədir? Daxil olduq. Birinci sağda bizim qonaq otağımız yerləşir. Qonaq otağı da genişdir. Yerdən isitmə sistemi ilə təchiz olunub. Yəni birinci mərtəbənin bu forma tam təmirlidir. Keçək qarşıya. Az irəlidə bizim, yəni sağda mətbəxi və sanucu sanitar qovşağı. Bütün təchizatı ilə gördüyünüz kimi mətbəx də ki tam dolu bir mətbəxdir. Geniş, işıqlı. Demək, qalxdıq ikinci mərtəbəyə. Burada bizim nə qalıb, hörmətli izləyicilərimiz? Abo işi. Yəni divar kağızları qalıb, ağarılıb, şpaklyovka vurulub, döşəmə taxta, otaqlar da genişdir. Birinci otağımızdır. Pəncərə balkona çıxışı. Bu isə ikinci otağımız. Ümumi 4 otaqdan ibarətdir. Yəni irəliləyən dəqiqələrdə sonuncu otağımızda çəkib təqdim edək və bu gördüyünüz kimi 3 mərtəbədə 3 otaq, birinci mərtəbədə bir qonaq otağı, mətbəx və sanuzel sanitar qovşağı. Qiymət 75 min manatdır. Real alıcılara da endirim olunacaq, sənəd çıxarır. Masazır qəsəbəsinin giriş hissələrinə sayılan bir ərazidir. Yəni Azər City bilirlər ki, yəni bu zonada, bu ərazidə yaşayan adamlar bilir. Giriş hissəyə düşür. Qiymət də münasibdir. Baxın, dəyərləndirin. Əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz. Dəyərli vaxtınızı ayırdığınız üçün təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.